Gel Çimnaz, gel. Meşgulsan? Yok yok. Hiçbir şey olmaz, gel. Söz deyirəm, Güneş. Hı. Bayaq boyun bağımı takmak istedim. Elim deydi, kırıldı. Muncuqlar da yerə töküldü. Bilirsən, mən də başımı yaya bilmirəm. Yerə başım gicəllənir. Mənə kömək eləyə bilərsən? Yaxşı, qoy uşağın paltarlarını yerləşdirim. Gəl, kömək eləyərəm. İstəyirsən, mən də sənə kömək eləyim. Yox, yox. Sən elə bilmirsən axı. Yığışdırdım, bir şey qalmayıb. Yaxşı. Salam, mələkim. Salam, Ayşə. Buradasınız yenə? Maşallah, sən də buradasın. Hə. Gəldim görüm, nəsə lazımdır, kömək eləyim. Yox, Ayşə, çox sağ ol. Bir şey lazım olsa deyərəm. Eşidin də, kömək ehtiyac yoxdur. Gedə bilərsən. Ayqı, sən niyə qarışırsan, ey? Günəş bilər, mən bilərəm. Günəş, kömək lazım deyiliyim. Yox, Ayşə, sağ ol. Hələ ki, bir şey lazım deyil. Ay qız, get də narahat eləmə qızı, işini rahat görsün. Mən narahat eləyirəm Günəşi. Günəş, səni narahat eləyirəm mən. Duzun dinəm. Yox, Ayşə, narahat eləmirsən. Yəni, eləsə çıxım gedim. Dedim, yox da, heç bir narahatçılığı yox. Yaxşı, onda nə danışırdınız? Sənə nə? Çimnaz, el eləmə.